Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sülh məramlı qüvvələrinin komandanı general-mayor Andrey Valkov Azərbaycanın Müdafiə Nazirliyinin Rusiya sülh məramlılarının rəsmi məlumatlarında ərazilərimizin adlarını uydurma erməni toponimləri ilə qeyd etməsi ilə bağlı müraciətinə münasibət bildirib. Bu barədə Real TV xəbər verir. General-mayor Andrey Valkov deyib, bir daha burada mən elan etmək istəyirəm ki, biz bütün toponimləri dəstəkləyirik. Biz Azərbaycan tərəfinin yer adlarını necə var elə də yazırıq. Məsələn, yazırıq Xankəndi, yazırıq Ağdərə. Bizim generalştabın xəritələrində isə adlar Sovet dövründə qalıb. Stepanakert, Mardakert yazılıb. Toponimlərə nə aiddirsə biz ona hörmət edərək, Azərbaycana necə səslənirsə elə də yazırıq. Türkiyə-Rusiya birgə monitoring mərkəzində bütün sənədlərdə də yer adları Azərbaycan tərəfinin bizə göndərdiyi kimi yazılır. Rusiya Müdafiə Nazirliyinin saytında adlar başqa cür yazılır. Biz sülh məramlılar necə lazımdırsa elə də yazırıq. Siz bizim sənədləri yoxlaya da bilərsiniz. Təəssüf ki, mən onlara görə cavab verə bilmərəm. Orada hansınsa saytda səhv yazıla bilər. Biz necə lazımdırsa elə də yazırıq.